Erdoğan'ın şehrinin ardından İngiltere'nin Bakı'daki səfirinin Aras çayının sahilinden paylaştığı Salam İran tweeti qonşu ölkədə etiraz doğurdu. Səfir İran'ın parçalanmasını yuxularında da görə bilməyəcəklər dedi. İngiltere'nin Bakı'daki səfiri James Sharp'ın Aras çayının sahilinden paylaştığı tweeti qonşu ölkədə narazılıq yaradı. Bundan əvvəl Türkiyə Prezidenti Recep Tayyip Erdoğan'ın Bakıda keçirilən Zəfər Paradında çıxış edərkən Aras çayı haqda şeiri Tehranda ciddi narazılıq doğurmuşdu. İndi isə İranın Azərbaycandakı səfiri Abbas Musevinin özünün Twitter hesabında İngiltərə səfirinə İrandan salam cavabı qonşu ölkədə müxtəlif reaksiyalara səbəb olub. Sosial şəbəkənin İran segmentinin istifadəçiləri İngiliz diplomatın paylaşımını ölkənin ərazi bütövlüyünə yönəlmiş üstörtülü mesaj kimi qəbul ediblər. Buna görə də bir sıra İranlı sosial şəbəkə istifadəçiləri yumşaq cavabına görə İranın Azərbaycandakı səfirini qınıyıblar. Onlar səfirin İran Xarici İşlər Nazirinin muavini olduğu dövrdəki mövqeyindən fərqli mövqe sərgilədiyini, danışıq və davranışlarının dəyişdiyini yazıblar. Səfir bu reaksiyalara ikinci tweetlə cavab verib. Stat: Narahat olmayın. Bütöv və güclü İranın parçalanmasını heç vaxt, heç yuxularında da görə bilməyəcəklər. Statın sonu.